Rusya Prezidenti Vladimir Putin'in Sankt-Peterburg Beynəlxalq İqtisadi Forumunda çıxışı zamanı maraqlı görüntülər lentə alınıb. 1 saat 10 dəqiqəli çıxış zamanı zalda əyləşənlərin çoxunun fikri Putin'də olmayıb. Belə ki, Taliban hərəkatının nümayəndəsi Yunus Mohman da yuxuya gedib. Qazaxıstan Prezidenti Tokayev yerindən tərpənməyərək üzündəki boş ifadə ilə diqqət çəkib. İş adamı Alek Deripaska isə Vladimir Putini üzündə xoşa gəlməz mimika ilə dinləyib. Bir çox rəsmilər də qaşlarını çataraq Putinə qarşı sözün əsl mənasında hörmətsizlik ediblər.